Bu gün Bakıda Təhsilin İnkişafı Forumu öz işinə başlayıb. Tədbir Elm və Təhsil Nazirliyi və Təhsilin İnkişafı Fondunun təşkilatçılığı ilə Ümummilli Lider Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə keçirilib. Tədbirdə əvvəlcə dövlət himni səsləndirilib. Xalq TV xəbər verir ki, innovasiya ekosistemlərinin yaradılması, universitet-sənaye tərəfdaşlığı, gələcək üçün təhsil panellərindən ibarət olacaq forumda peşəkar moderatorlar və spikerlər iştirak ediblər. Təhsil və iqtisadiyyatın inteqrasiyası. Təhsil və əmək bazarı. Sənaye ilə əməkdaşlıq strategiyası. Sənayenin təhsildən gözləntiləri. Əlavə dəyərin yaradılması. Ekosistemlərin inkişafında bankların rolu. Təhqiqat və inkişaf ekosistemləri. Ömür boyu təhsil. Əmək bazarının dəyişən tələbləri. Süni intellekt və təhsil mövzularından bəhs olunub. Qeyd olunan mövzular üzrə müzakirələr aparılıb. İştirakçıları maraqlandıran sualları yerli və beynəlxalq mütəxəssislər cavablandırıb. Təhsilin inkişafı forumunda Elm və Təhsil Naziri Əmin Əmirullayev öz təxssüsündə bildirdi ki, ekosistemdə özəl sektorun vacibliyi mütləqdir. Burada innovasiya və tədqiqat zəruridir. Həmçinin nazir qeyd etdi ki, innovasiya elə bir sahədir ki, bir qurum bunu təkbaşına edə bilməz. Bu baxımdan həm dövlət, həm də bizə sektorlar mütləq əməkdaşlıq etməlidir. Belə forumlar əvvəllər də keçirilib, amma düşünürəm ki, ilk dəfədir biz daha çox bunu təhsil fokus üzərində görürük və əsas əhəmiyyəti onunla ibarət ki, ki, innovasiya sistemi təhsil olmadan yəqin ki, onun yaranması daha çətin məsələdir. Və inanıram ki, bu gün bu forumda iştirak edən istər dövlət məsələlərinin və yaxud dövlət təşkilatlarının istərsə özəl sektorun istərsə də təhsil sayəsində olan şəxslərin birgə dialoqu qurulacaq belə bir forum çərçivəsində və bir çox məsələlərə toxunuldu artıq və təbii ki belə tədbirlər daimi keçirilməlidir ki, daim gündəmdə qalsın bu məsələ.